hələb itmiş şəhər haqqında danışacağı. Bizim qonağımız Orxan Əzimdir. O hələbdən bizə itmiş şəhərdən fotolar və özü ilə də hekayələrini gətiribdi. Salam Sinemada Hələb İtmiş Şəhərin Nağılı adlı tədbir keçirilib. Azərbaycan Ərəbşünaslar Şəbəkəsi tərəfindən təşkil olunan tədbirin qonağı fotoqraf Orxan Əzim olub. Tədbir zamanı fotoqraf Suriya Hələb səfəri çərçivəsində müşahidə və təəssüratlarını bölüşüb. Mən Hələbə çoxdan səfər etmək istəyirdim. Daha doğrusu Hələbə yox, Suriyaya səfər etmək istəyirdim. Sonra müharibə oldu orada, biz gedə bilmədik. Çünki biz fotoreportör kimi getmək istəyirdik. Müharibədən sonra Nəsimi ilə elan olunanda biz artıq düşündük ki, yəni indi getsək daha uyğun olaraq, baxmayaraq ki, müharibə bitib, amma bəzi yerlərində müharibə hələ də davam edirdi, yəni Suriyanın. Və düşünüb qərar verdik ki, yəni mütləq ki, mən ora səfər etməliyəm. Mart ayında müraciət elədik Suriyanın Mədəniyyət Nazirliyinə. Onlar götürgə eləyəndən sonra noyabr ayında mənə cavab verdilər və noyabr ayının haradasa 18-19 aralığında onlar mənə yazdılar ki, sizin sırf Hələbə giriş yəni icazəsi alınıb, yəni vizası alınıb, vaxt təyin edib rahat gələ bilərsiniz. Tədbirin əsas məqsədi konflikt və sülhün təcəssümündə bu şəhərlərin taleyini, tarixini, sadə insanların yaşamını nümayiş etdirməkdir. Fotoqraf Hələb qalası və Nəsimi məqbərəsində gördüklərini qonaqlarla bölüşüb. Gecə çatdıq orada Hələbə, yəni onda yəni qaranlıq idi, mən çox şey görə bilmirdim. Düzdür, şəhərin özü işıqlıdır, amma tam aydın görmək üçün mütləq ki, səhər gəzib baxmalısan. Səhər razılaşdığımız kimi bələdçi ilə görüşdük otelin lobbisində və o mənə təklif edir ki, maşınla gedək, yoxsa gəzə-gəzə gedək. İlkin olaraq orada proqram üzrə biz hərəkət edirdik. Əvvəlcə Hələb qalası, sonra orada İmam Hüseynin məqbərəsi vardı, onu ziyarət etməli idi. Mən də razılaşdım ki, mən də dedim ki, daha yaxşı olar ki, gəzərək, yəni biz gedək. Və həm gəzərək, həm foto çəkmək istəyirdim, həm şəhərə baxmaq istəyirdim, həm insanların üzündəki mimikaya baxmaq istəyirdim. Yəni, çox maraqlı idi mənə ki, müharibədən sonra necə olur. Çox ciddi ziyan görüb şəhər, həddindən artıq çox ciddi ziyan görüb, dağıntılar çoxdur və müharibənin dəhşətini mən onda hiss elədim. Buna baxmayaraq, yəni Suriya dövləti artıq bərpa təmir işlərinə başlayır, yəni əsas olan şeyləri, məsələn, belə deyim də, tarixi abidələrdir, məscidlərdir, kilisələrdir, bunları bir-bir yəni, təmir etməyə başlayıblar. Görüşün sonunda Əl-Cəzirə kanalının çəkdiyi Suriyalı Ağdəbliqəlilər adlı qısa video nümayiş etdirilib. Türkan Bəşir, Amerikanın səsi üçün.